aşağı yukarı müəyyən dərəcədə bəllidir kimlər seçilə bilər. Bəli. Rusiya fakt qarşısında qalarsa nüvə silahlarını tətbiq edəcək. Salam, hörmətli izləyicilər. Bu dəfəki qonağımız politoloq Tural Əliyevdir. Tural Əliyevlə bugün həmi ölkədə çox önəmli bir hadisə baş verdi. Yəni növbədən kənar prezident seçkiləri, ümumiyyətlə Rusiyada da prezident seçkiləri olacaq. Gələn il, yəni Amerikada da prezident seçkiləri olacaq. Ümumiyyətlə dünyada baş verən və qlobal məsələlər və bunun Azərbaycanı və regionu təsiri ilə bağlı danışacağıq. Xoş gördük, Tural bəy. Xoş gördük. Mən də sizi salamlayıram. Bizi izləyicilər də. Tural bəy, Azərbaycanda açığı, yəni heç kimin gözləmədiyi halda, yəni referendumu müzakirə olunub dəfələrlə, məsələn, o Milli Məclisin yer sayı tərkibinin artırılması ilə bağlı və yaxud da ki, majoritardan proporsional və yaxud da ki, qarışıq sistemə keçməklə bağlı. Və yaxud da ki, Milli Məclisin ümumiyyətlə, hətta hökumət daxilindən belə informasiyalar çıxırdı ki, parlament, yəni hökumətin hazırki apardığı siyasətə adekvat deyil və parlamentin buraxılması və yaxud da ki, növbədən kənar parlament seçkiləri ilə bağlı da fikirlər ortaya atılmışdı. Amma növbədən kənar prezident seçkiləri məsələsi, yəni açığı nə müzakirə olunub, nə bu barədə informasiya dolaşıb, heç bir şey. Bax, siz bunu nə ilə əlaqələndirirsiniz? Yəni, Azərbaycanda növbədən kənar prezident seçkiləri. Fikrinizi almaq istəyirəm. Təşəkkür edirəm suala. Sizin də dediyiniz kimi, tam səmimi və açıq desək, gözlənilmirdi prezident, növbədən kənar prezident seçkiləri. Bəli, parlament referendumla bağlı müəyyən ehtimallar var idi. Çünki bu ilin büdcəsindən gələn seçkilərinə pul ayrılmışdı büdcədən. Və əlbəttə ki, seçkiyə pul ayrılırsa demək ki, seçki ili olmalı idi 2024. Amma ən çox biz faizlə nəzərə alsaq, 70%, 60% referendum idi, 30-40% ehtimal parlament seçkiləri idi. Və parlamentdə nəyə görə keçirilməlidir? Həm sizin dediyiniz kimi, burada iki qarışıq sistem, majoritar və proporsional, həmçinin Qarabağın işğaldan azad edildikdən sonra yeni bir reallığın yaranması və say tərkibinin artırılması, həmçinin əhali də artıb. Çünki 125 nəfər 90-cı illərdən bu tərəfə 125 nəfərdir, amma əhali o vaxt 7 milyon idi, indi hal-hazırda 10 milyonu keçir. Yəni, əhalinin sayı artdığına görə də parlamentdə say tərkibi artırılmalıdır. Amma suala qayıtsaq, yəni növbədən kənar prezident seçkiləri həqiqətən bir sürpriz oldu. Bu nə ilə bağlıdır? Bir neçə faktorlar var. İstər daxili faktorlar, xarici faktorlar. Biz daha çox xarici faktorları nəzərə alsaq, Rusiyada keçirilən seçkilər mart ayının 17-sinə təyin edildi. Çünki bilirsiniz də, Rusiyanın özündə də seçkilərlə bağlı qeyri-müəyyənlik var idi. Həm uzadılması ilə bağlı, həmçinin hesab edirlər ki, bəlkə müəyyən müddətə təxirə də salına bilər, amma Rusiya tam şəkildə qərar verdi ki, mart ayının 17-sində prezident seçkiləri olacaq və dünən də Vladimir Putin öz namizədliyini bir daha təsdiqlədi ki, bəli, mən namizəd olacağım, indiki vəziyyətdə, şəraitdə mənim bu səlahiyyətlərimi davam etdirmək vacibdir. Və Amerika Birləşmiş Ştatlarında prezident seçkiləri olacaq və çox deyim ki, ciddi rəqabət şəraitində keçəcək bu. İndi Trump'ın geri qayıtması məsələsi var. Artıq bilirsiniz də, Avropa İttifaqı komissarı Ursula von der Leyen, Avropa komissarının rəhbəri, 2024-cü səlahiyyəti bitir. İndi Avropa İttifaqı daxilində Fransa, Almanya həyəcan siqnalı verirlər ki, əgər Trump seçilsə, görünür ehtimallar daha çox Trump'ın seçilməsi ilə bağlı. Avropa ilə Amerika Birləşmiş Ştatları arasında yenidən bir soyuqluq yarana bilər və Amerika Birləşmiş Ştatları ümumiyyətlə qapıları bağlaya bilər Avropanın içində. İndi belə bir şəraitdə avtoritet bir şəxsə ehtiyac var. O da Mario Draghi'nin, yəni italyanlı bir vaxtı ikən Avropa Bankının rəhbəri olub 8 il ərzində. Özü böhranlı vəziyyətdə gəlib 8 il rəhbərliyə edib. O vaxt ki, Yunanistanın default olması təhlükəsi, İspanya, İtaliya, ya xatırlayırsınızsa, Avropada gedən böhranlar. Həmin ərəfədə Draghi Super Mario adlandırdılar onu, o ləqəbi vermişlər ki, o gəldi böhrandan çıxartdı. İndi bunun namizədliyi üzərində. Niyə görə geniş danışıram? Yox, geniş olsun. Olsun ki, proses
proses hardan kaynaqlanır? Yəni Avropanın özündə də bir ses gəlirdi gələn Avropa İttifaqı daxilində. Yəni ümumi yer dəyişmələr, gözləntilər çoxdur. Və bu baxımdan regiona qayıtsaq, Gürcüstanın özündə parlament seçkiləri, Gürcüstanda da bilirsiniz də bu seçki ili həmişə ağır keçir. Çox həm çox partiyalı sistemdir. Həmçinin parlament seçkilərinin o qədər vacib, çünki hökuməti parlament formalaşdırır. İndi hal-hazırda hökumətlə prezident arasında olan böhran, prezidentlə hökumətin ümumiyyətlə Rusiya və Avropa vektoruna tam fərqli baxışları. Bu özünü seçkilərdə göstərəcək, biruzə verəcək. Hətta seçki qabağı hələ bütün təbliğatı, siyasi devizləri bir kənara qoyaraq, bir xatırlayırsınız da bu yaxınlarda Gürcüstan hökuməti qərar verdi ki, Şota Rustavelli küçəsini təmir etdirsin. Mərkəzi küçədə o parlamentin qabağı, ən çox aksiyalar o. Avropa parlamentin deputatı dərhal buna etiraz etdi ki, siz bununla da insanların etiraz aksiyasını boğursunuz, etiraz səsini boğursunuz. Bu insan hüquqlarını hörmətsizdir ki, parlament seçkiləri ərəfəsində siz bunu təmirə saxlayırsınız. Görürsünüz proseslər. Hələ bu təmir, görün, proses daha da yaxınlaşdıqca hansı məqamlar üzə çıxacaq. Bu məsələnin bir tərəfi. Yəni, Gürcüstanın özündə də çox müxtəlif proqnozlar var və seçki ili olduğuna görə daha belə çətin olacaq. Və qeyri-rəsmi məlumatlara görə, istər kularlarda müzakirə olunan, istər mətbuatda, Ermənistanda növbədən kənar seçkilər gözlənilir. Sonuncu dəfə 2021-də oldu, baxmayaraq ki, Paşinyan məğlub oldu müharibədə. Yenidən əslində belə bir, deyərdim ki, risk etdi məğlub olan ölkə. Başda yenidən seçkiləri getdi və parlamentdə səs çoxluğuna vətəndaş müqaviləsi partiyası qalib gəldi və hökuməti formalaşdırmaq yenidən Paşinyan əvvəl oldu. İndi də tam şəkildə Paşinyan rəqiblərini hazırlıqsız, belə deyək də, yaxalamaq üçün növbədən kənar seçkilərə gedib böyük səs çoxluğuna yenə qalib gələ bilər. İndi bu ehtimallar, yəni ümumilikdə 3 ölkə, Qafqaz, seçki ilə adlandırıla bilər. Yəni Ermənistan düzü rəsmi olmasa da, amma biz müxtəlif nəzəriyyələr, yəni ehtimallar üzərində danışırıq. Və hər 3 ölkədə Cənubi Qafqaza seçki ili və Azərbaycandakı növbədən kənar prezident seçkisi ilin əvvəlidir. Baxın, burada ilin əvvəli, ortası, axırı da çox önəmlidir tarixin seçilməyi. Fevral ayı və ondan sonra gələcək bütün bu seçkilər. Bununla da bəlkə də Azərbaycan o riskləri nəzərə alaraq, çünki seçkilərdən sonra indi aşağı-yuxarı müəyyən dərəcədə bəllidir kimlər seçilə bilər. Amma yenə də seçki hər zaman sürpriz ola bilər. O dövlətlərdə, daxildə proseslər dəyişə bilər. Senarilər dəyişə bilər. Və Azərbaycan qarantiya sığortalamaq üçün bu şəkildə növbədən kənar prezident seçkilərini getdi. Yəni, bu mənim şəxsi gəldiyim qanaddir. Bu, xarici faktorlarına bağlı. Və üstə gəl, seçkiləri bir kənara qoysa, üstə gəl, yaxın şərqdə gedən proseslər. Çünki bugün də Azərbaycan prezidenti Euronews-a müsahibə verib və orada yaxın şərqdə gedən proseslərə toxunub. Yəni, bu, o deməkdir ki, yəni bizim sərhədlərimizə yaxındır. Bəzən yaxın şərq elə təqdim olunur ki, bu elə hansısa bir Avstraliya yaxınlığı və yaxud da Afrikanın ortasıdır. Xeyr, yaxın şərq Azərbaycana çox yaxındır. Yəni orada proseslər Azərbaycana istər-istəməz təsiri niyə? Çünki İran yaxın şərqdəki hadisələrin tərkibindədir. İran da Azərbaycanla qonşu ölkədir, sərhəddi var. İranla bağlı proseslər başlasa və İranın hansısa bir prosesə qoşulacağı birbaşa olaraq Azərbaycana təsir edir. Və üstə gəl, biz hər zaman müzakirə etdiyimiz dəhlizlər. Bu dəhlizlərin təhlükəsizliyi. Ya bunlar kompleks yanaşmalardır. Bu baxımdan da Azərbaycan prezidenti dekabrın 7-sində sərəncam verərək növbədən kənar prezident seçkilərinin getdi ki, bu xaricdə, yəni regionumuza yaxın və regionda baş verən hadisələri bir növ riskləri minimuma endirmək və qarşıda ola biləcək kataklizmlərdə daha da möhkəmlənmək və çünki nəyə görə? Baxın, yəni 2025-ci ildə
prezident seçkilər olmalıydı da, yəni normalda vaxtla götürsək 2018, 2025-ci. Ola bilsin ki, bəzən bir qərar veriləndə o qərarın arxasında biz müxtəlif ehtimallar ola bilər də. Amma o qərarı verən ölkə başçısı daxildən o dünya mətbəxində gedən informasiyalara çıxışı var. Və ola bilsin ki, proseslər hətta 2025-i də əhatə etsin. Yəni belə bir uzun müddətli böhran. Yəni mən az əvvəl Avropa İttifaqında dediyim o Mario Draghi'nin gətirilməyi artıq Avropa İttifaqının bəlkə də uzun müddətli bir böhrana hazırlıqdır. Yəni bu ola bilər ki, hətta 2024, 2025, 2026-nı belə əhatə edə bilər. Bilirsiniz? Yəni bu baxımdan mən düşünürəm ki, növbədən kənar seçkilərin vaxtının dəyişdirilməsi buna hesablanır. Ki qarşıda olan böhranları rahat şəkildə idarə etmək və o artıq Azərbaycanda 2025-ci il seçkilərini təhlükədən qorumaq. Və daxildəki daxildə də toxunum, çünki artıq Qarabağ işğaldan azad olundu. Tam şəkildə Azərbaycan öz suverenliyini bərqərar etdi. İstər Xankəndi, istər digər Xocalı və s. və ilaxir. Və artıq o yenidən qurma işləri və indi bəzi hələ ki bu yenə də rəsmi məlumatlar deyil, ümumiyyətlə ilkin ehtimallardır ki, prezidentin kadr siyasəti, kadrda dəyişikliklər və regional idarə etmədə dəyişikliklər, yəni rayonların ləğv edilməsi, referendum. Çünki biziz bu islahatları aparmaq üçün bir referendum kifayət etmir də. Yəni referendum keçirildi, orada hansısa müddəalar dəyişdirildi. Bu demək deyil ki, dərhal proseslər konstitusiya. Yəni bunu aparmaq üçün bir vaxt lazımdır, zaman lazımdır ki, referendumda təsdiqini tapmış o maddələr, regional dəyişikliklər və yaxud da yerli icra hakim orqanlarının dəyişdirilməsi, çox partiyalı sisteminin parlamentə gətirilməsi, bunları idarə etmək üçün, nəzarət etmək üçün, bu prosesləri və bu islahatları aparmaq üçün vaxt lazımdır. Bu baxımdan düşünürəm ki, vaxt dəyişdirilə bilər. Yəni, bu şəkildə növbədən kənar prezident seçkiləri təyin edilir. Tural bəy, çox maraqlıdır ki, məsələn, Putin hətta ən mühüm toplantılara belə onlayn qoşulan şəxs idi. Amma Birləşmiş Ərəb Əmirliklərinə səfər elədi. Və dərhal gələndən dərhal sonra prezidentin, yəni prezident seçkilərinin vaxtını təyin elədi və ondan elə təxminən bir saat sonra prezident İlham Əliyev, yəni növbədənkənar seçkinin vaxtını təyin elədi. Sanki dünyada, bilmirəm, bunu çox işlədirlər, bu mövzuya çox toxunurlar, sanki dünyanın, bilmirəm, siyasi xəritəsinin dəyişdirilməsi mi, yoxsa dünyanın yenidən bölüşdürülməsi mi və yaxud da ki, hansısa bir plan var və bu plan hansısa bir şəxslərlə başlayıb və bunlarla yekunlaşmalıdır. Yəni, belə bir fikir formalaşır nədənsə. Siz necə görürsünüz bunları? Çox maraqlı bir məqama gəldiniz, toxundunuz. Məhz Rusiya prezidenti Səudi Ərəbistanı və Birləşmiş Ərəb Əmirliklərinə gedib qayıtdıqdan sonra seçkiləri təyin etdi. Müxtəlif, bəli, sizin də dediyiniz kimi yanaşmalar var. Yeni dünyanın yenidən bölüşdürülməsi, yeni dünya nizamı, beynəlxalq münasibətlər sisteminə update edilməsi deyirlər, yenidən baxılması, yenidən qurulması. Çünki sonuncu dəfə bu İkinci Dünya Müharibəsindən sonra Potsdamda Beynəlxalq münasibətlər sistemi, təhlükəsiz sistemi ilə bağlı qərarlar verilib, BMT yaradılıb. Artıq bu qaydalar köhnəlib. Yeni dünya nizamına deyirlər ehtiyac var. İndi bu dünya nizamı daha çox nə zaman başlayır? O zaman ki, soyuq müharibə bitdikdən sonra iki qütüblü dünyaya son qoydu. Amerika Birləşmiş Ştatları daha çox önə keçərək bir qütüblü dünya sistemi deyirdilər. Amma müəyyən zaman keçdikdən sonra, yəni 90-cı illər bitdib, 2000-ci illər başladıqdan sonra artıq dünyada bir neçə vektorlar əmələ gəlməyə başladı və müxtəlif dünyanın siyasi meydanlarında, səhnəsində fikirlər irəli sürüldü ki, artıq dünya çox, çox qütüblü dünyadır. Yəni bunları götürsək, bir qütüblü dünya ilə çox qütüblü dünyanı istəyənlər arasında bir mübarizə.
Bu məsələnin görünən tərəfi. Və qayıdaq Vladimir Putinin Səudi Ərəbistanına səfəri. Çox maraqlıdır. Burada əlbəttə hər kəs öz şəxsi qənaəti və şəxsi mülahizələrini irəli sürür. Və mənim gəldiyim qənaət, yəni ümumiyyətlə bu səfər haqqında düşüncəm. Görünən isə Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, Pakistan, İran, bilirsiniz, Rusiyanın, Rusiya, Braziliya, Cənubi Afrika, Çin və Hindistandan ibarət BRICS təşkilatı var. Bu iqtisadi təşkilatdır. Və sanksiyalar tətbiq edildikdən sonra Rusiyaya, yəni Ukrayna müharibəsi başladıqdan sonra Rusiya həm Avrasiya İqtisadi Birliyi və BRICS-i genişləndirmək və qərbə paralel ona rəqabət gətirə biləcək, rəqabətə duruş gətirə biləcək bir iqtisadi sistem qurmaq istəyirlər. Ola bilsin sonradan bu iqtisadi sistemi siyasi və hərbi sistemindən düzdür. Bu biraz çətin məsələ deyil. Amma ən azından iqtisadi bir sistem qurub. Çünki BRICS təşkilatının dünya ümumdaxili məhsul sistemində o qrafik var, Avropa İttifaqı və BRICS. Təsəvvür gətirin, 2023-cü ildə artıq 30 və 31%-dir dünyada payı. Yəni 1% fərqlə. BRICS-in biz nəzər alsa həm üzvü Çin, Hindistan, elə ikisinin əhalisi dünyanın yarısı deməkdir, 30-40%. Və ərazi cəhətdən də Rusiyanın böyük dövləti. İndi bunun genişləndirilməsi məsələsi var. Üzr istəyirəm. Ona görə də bu yəni Rusiya prezidentinin səfəri buna hesablanıb. Və neft. Çünki OPEC üstə gəl təşkilatının bir qərarı var idi. Gündəlik hasilatının aşağı salınması və stabil olması. Bu da Rusiyaya sərf etmir. Niyə? Çünki Rusiya sanksiya altında olduğuna görə Rusiya daha çox bazara neft çıxarır. Neftini də kim alır? Çin, Hindistan. Onlar da fürsətdən istifadə edirlər ki, Rusiyanın bu zəif vaxtından, yəni sanksiyalı, qərb tərəfdən sanksiya olunur, daha çox neft alıb o anbarlara neftdən istifadə etsinlər. Yəni nə qədər bu proses gedir, bu böhranlı vəziyyət var, daha çox istifadə etsinlər. Anbarlar doldursunlar, belə deyək. Bəli, bəli, həm anbarlar da olsa, həm də fürsətdir də sabah bilmək olmur nə olacaq. Sabah Rusiya qərblə münasibətlər yanana bilər, yenidən, yəni bu gözlənilən də olsa. Zaman-zaman bu qrafik oynayıb aşağı-yuxarı. Olub SSR ilə Amerika Birləşmiş Ştatları kinli bir düşmən olublar, soğuk müharibə. Amma SSR dağıldıqdan sonra ən çox Rusiyanın nefti, qazı, bütün sərvəti qərbə daşınır. Yəni sabahları hər şey ola bilər, yenidən münasibətlər normallaşıb. Çünki Rusiyanın sərvətləri dünya resurslarının 33%-dir. Təsəvvür gətirə bilirsiniz ki, bir dövlətin payına 1/3 düşür dünya. Yəni Rusiyaya çox böyük ehtiyac var resurslarına. Zaten belə müharibənin bir yolu, daha doğrusu kodu budur. Ki Rusiyanın hakimiyyətini sözə baxan edib. Sözə baxan edib. Yenidən o oliqarxiya sistemi var idi 90-cı illərdə. O nə idi oliqarxiya? Yəni oliqarxların əlində o sərvətlər qərbə daşınırdı. Yəni qərb heç vaxt simasını dəyişir. Qərb son 300 ildir ancaq daşıyır, sərvət daşıyır. Onun üzərində qərb bu gün elə varlı ölkə olur. Yəni o 300 ildir bütün qitələrdən daşıdığı sərvət uğrunda üzərində. Yəni indi mövzudan kənarlaşdırma. Yəni belə nəticəyə gəlirik ki, artıq Rusiya, ola bilsin Səudi Ərəbistanı kimə bağlıdır? Amerika Birləşmiş Ştatlarına, düzdürmü? Yəni Səudi Ərəbistanı bütövlükdə həm nefti, hətta silahı belə və Amerika Birləşmiş Ştatları maraqlı bir faktı da deyim. Səudi Ərəbistanına neft alır Ərəb ölkələrində. Və ondan daha baha qiymətdə silah satır onu. Yəni dolayısıyla neftə ayırdığı pulla iki qatını Amerika Birləşmiş Ştatları qazanır o silahı. Və bundan müqavilələr əsasında baş verir. Və Səudi Ərəbistanı belə bir zamanda riskə gedərmi Amerika Birləşmiş Ştatlarını qarşısına qoyub Rusiya prezidentini belə bir təmtəraqla qarşılasın? Burada müxtəlif nüanslar var da, məqamlar var. Ola bilsin, mən yenə də deyirəm, öz fikrimi ifadə edirəm, kimlərsə bu ilə razılaşmaya bilər. Ola bilsin, belə bir görüşün Səudi Ərəbistanda keçirilməsi qərbdən də hansısa nümayəndələr gəlib, diplomatlar, qərb istəbləşmentinin, qərb, yəni daha dəqiqləşdirsək, Amerika Birləşmiş Ştatları, Böyük Britaniyada konkret nümayəndələr gəliblər, bağlı qapı arasında
bazı məqamlar ola bilsin, elə Ukrayna müharibənin taleyi də orada müzakirə olunub. Rusiyaya hansısa güzəşlər müqabilində hansısa regionlardan regionlardan Rusiyanın güzəşlərinin alınması. Bu ola bilər İranla bağlıdır. Çünki görürsünüz də trayektoriya necə Rusiya prezidenti Moskvaya qayıdan kimi İran prezidenti getdi. Məhz Putinin Səudiyyə Ərəbistan səfərinin ardınca. İran da narahatlığı var. Çünki İran da yəni kəşfiyyatı dünyanın ən güclü kəşfiyyatlarından biridir. Dünya məlumat sisteminə çıxışı olan bir ölkədir. Yəqin ki, hiss edir ki, baş verən proseslər onun ətrafında cəryan edir. Bu baxımdan narahatlıq keçirə bilər. Mən həmişə düşünmüşəm ki, məsələn, İran hər dəfə deyəndə ki, sərhədlərin dəyişməsinə qarşıyıq. Biz də Azərbaycanda nədənsə hər kəs bunu belə şərh edirdi ki, yəni Ermənistanı qorumaq üçündür. Bu, mən həmişə düşünmüşəm ki, İran özün nəzərdə tutur. Yəni, İran sərhədlərin dəyişdirilməsi deyəndə birinci özün nəzərdə tutur. Yəni, Ermənistanı falan deyil. Yəni, İran bilir ki, hər şey onun başında və yeri gəlmişkən fikrinizi gücləndirmək üçün bir əlavə eləmək istəyirəm. Buyurun. Dünən informasiya yayıldı ki, İran artıq sərhəd istiqamətlərində ciddi şəkildə quru qoşunlarını sərhədlərinə cəmləşdirməyə başlayıb. Yəni, söhbət bir sərhəddən gedmir. Xüsusilə İraq sərhədli istiqamətinə və Əfqanistan sərhədli istiqamətinə çox ciddi qüvvələr yerləşdirməyə başlayıb. Yəni, buyurun. Hə, o, elə onun sizin sözünüzə qüvvət, siz mənim sözümə qüvvət, mən sizin sözünüzə qüvvət. Biz bir dəfə sizinlə İran bağlarədə müzakirə aparanda həmişə, hər zaman bir fikri vurğuluyurduq ki, və gördünüz də hələ onda heç yaxın şərqdə hadisələr cəyran etmirdi. Yaxın şərqdə baş verən hadisələr Qəzza bölgəsində müxtəlif səbəblər vardı. Yəni, burada geosiyasi, geoiqtisadi, strateji. Burada Qəzzanın yaxınlığında o dəniz sahillərində böyük neft, qaz büzü sistem yataqlarının aşkar edilməsi və Qəzza bölgəsi görsünüz də İsrail tərəfindən bütövlükdə nəzarət altına alınmaq uğrunda. Halbuki tamam başqa niyyətlə başlamışdı. Artıq fikirlər dəyişdi və Qəzzanı bütövlükdə nəzarətə götürmək istəyir İsrail. Və dün axşam çox bir hadisə baş verdi. Atəşkəsin əldə olunması ilə bağlı, sülhlə bağlı, ümumiyyətlə Təhlükəsizlik Şurasında bir iclas keçildi. Dünənə qədər ən çox atəşkəs olmalıdır, orada Qəzzada insanlar tamamilə İsrail olanı götürməməlidir, Qəzzanın insanları orada yaşamalıdır deyən Amerika veto qoydu. Bəli, yəni o baxımdan atəşkəsin imzalanması və yaxud da müəyyən atəşkəsin elan edilməsi bu böyük bir müharibənin qarşısını ala bilməz. Bunlar sadəcə olaraq hərbiçilər bunu daha yaxşı bilər. Arada bir müharibələrdə indi o qədər sürətli müharibə gedir ki, yəni bir dərindən nəfəs almaq lazımdır, vaxt qazanmaq üçün. Çünki hazırlıq var, planların hazırlanması var. Yəni bu vaxt qazanmağa niyyətlənir. Amma bu Qəzza ilə bitəcəkmi? Bitməyəcək. İndi o gündə bir açıqlama da oldu ki, İsrail Başnaziri Netanyahu, İsrail, Livanın cənubu Qəzzanı taleyə gözləyir. Nə deməkdir bu? Bu, Hizbullahla toqquşma. Və bu, əgər baş verərsə, bununla bitəcəkmi? Xeyr, indi siz dediniz İran sərhəddini, xüsusilə İraq və Əfqanistan tərəfdən gücləndirmək. Ümumiyyətlə, İranın iki mümkün hücum edilə biləcək istiqaməti var. Bir Əfqanistanlı, bir İraq. İraqla 8 ilin müharibə aparıblar. 1980-88-ci illərdə. Mən hər zaman da özüm şəxsən, yəni müsahibələrdə də, istər TV-lərdə də hər zaman deyirəm və o fikrimdə də qalıram ki, İranın müharibə başlayacağı halda İranın ən zəif yeri İraq və İraq tərəfdən olacaq o. Orada o Kürdistanın Kürd qruplaşmalarının olmağı İranın milli maraqlarına zərbə. Çünki İraq həmişə, İran rəsmiləri İraqdan Kürd qruplaşmalarına nəzarət etməyə və yaxud da onları ləğv etməyə çalışır. Yəni, çünki onun ən zəif yeri oraq axsadır. Və əlbəttə ki, İranda daxili, baş verən şeylər də məhz Kürdlər həyata keçir. Yəni, Kürd qruplaşmalarının... Bunlar bir-birinə bağlıdır. Bəli, bunlar bir-birinə zəncirvarı bağlıdır və daxili məsələ.
İran'ın en son çekindiği, korktuğu ve İran son illerde kütləvi aksiyalar oldu. Hicab məsələsi, 2019-cu il inflyasiya, sosial problemlər, ondan qabaq seçkilərlə bağlı, yazıcaz da Mursəvi seçkilər namizətliyin sonra seçkilərə etiraz əlaməti olaraq seçkinin nəticələrinə, insanları küçələrə çıxartdı, amma özünü həbs etdilər və bununla da və etiraf etdi ki, etiraf etdirdilər, etdi, indi bu digər mövzudur. Ki bu qərbdən maliyyələşib, hansısa üçüncü ölkələr tərəfindən buna məcbur edilib və bununla da məsələnin üzərini bağladılar. Yəni, İranda böyük aksiyaların keçirilməsi bir an baş verə bilər. Yəni, zaten İran barıt çəlləyi idi. Və ən əsası da nəzərə almalıyıq ki, Xamneyinin yaşlı olmağı. Və bu yaşlı olmağı post ümumiyyətlə, dünyada baxıraq, demək olar ki, siyasətçilərin son dönem yalnız Fransa'da biraz gənc siyasətçi var, yəni rəhbər olaraq. Yerdə qalanları hamısı artıq yaş 60 üzərində. Yoldaşı yaşlı. Hə, o da doğru. Tamam, yani hani, balans pozulmasın. Orada balansı qoruyublar. Tamam, çok maraqlı bir məsələ var. Ümumiyyətlə, Putin, məsələn, Ukrayna ilə bağlı fikirlərini səsləndirdi, Ukraynaya həmlə elədi və yaxud da ki, digər yerlərlə bağlı və Putinin çox maraqlı bir açıqlaması oldu ki, bu müstəqil siyasət həyata keçirə bilməyən ölkələr var. Onlar da, yəni o söhbət orada böyük ölkələrdən gedmir, yəqin ki, kiçik ölkələrdən gedir. Yəni, istər ərazi baxımından, ola bilsin, istər əhali baxımından, yəni təsir gücü olmayan ölkələrdən gedir söhbət əslinə qalsa və bu ölkələrin olmayacaq. Yəni belə bir yəni bu elə bu dolayısıyla dünyanın yenidən bölüşdürülməsi, dünya siyasi xəritəsinin dəyişdirilməsi. Çünki biz bilirik ki, 2-ci dünya müharibəsi ilə dünya siyasi xəritəsi tamamlandı, yekunlaşdı və burada əsas məsələ nə çıxdı ortalığa? Belə bir bəzi ölkələr bundan tamamilə razı qaldı, bəzi ölkələr narazı qaldı. Yəni hamısının içində bir yəni məsələn, məğlub olan tərəflər var ki, məcburiyyətdən yəni, bəzi məsələləri qəbul elədilər. Məsələn, baxın, son dönəmlər biz nəyi müşahidə edirik? Rumuniya-Moldova məsələsi var ki, birləşmə ilə bağlı artıq çox ciddi işlər görülməyə başlayıb, yəni bununla bağlı. Ümumiyyətlə, Ukraynanın bölüşdürülməsi məsələsi ilə bağlı fikirlər var. Polşa, xüsusilə son dönəmlər, bizdə insanlar nədənsə bu... Mən məsələlərə real gözlə və tərəfsiz baxmağın tərəfdarıyam. Yəni, Rusiya bizim düşmənimizdir, Amerika bizim dostumuzdur. Belə bir anlayış yoxdur dünyada. Yəni, bunu deyənlərin hamısı siyasətçidir və bu siyasətçilərin ən çox işlətdiyi söz, siyasətdə dost olmur, maraqları olur sözüdür. Amma yenə də deyirlər ki, filan kəs bizim dostumuzdur, filan kəs bizim düşmənimizdir. Sadəcə bir misal çəkmək istəyirəm, üzr istəyirəm, biraz uzadıram sualı. Yo, yo, fikirdən olsun, bu məsələyə toxunmasam olmazdı, yəni özümün ürəyim partlayardı. Məsəl üçün, götürün 2020-ci il Azərbaycan torpaqlarını, yəni söhbət bir hissəsini də, yəni Xankəndi, Xocalı, Ağdərə filan, bu hissə qarışıq, yəni müharibənin nəticəsinə uyğun olaraq, hər an lazım idi, işğaldan azad etdi. Üstündən təxminən 6-7 ay sonra, 6-7 ay sonra və mən də bunu davamlı olaraq yazırdım və bir çoxları da yazırdı. Yəni qeyd edirdilər ki, məsələ nədir? Ermənistan elə bir siyasət aparır ki, Qarabağda Rusiya ilə Azərbaycan üz-üzə qalsın. Və bunu bacarmışdılar faktik olaraq. Nə baş verdi ki, üstündən bir müddət keçəndən sonra Rusiya ilə indi Azərbaycan ortaqlaşdılar sanki. Və Ermənistan təhləndi. Ermənistan başladı, Fransa ilə filan, digər məsələlər çıxdı. Yəni, dolayısıyla nəyə demək istəyir? Bu siyasətdir, bu maraqlardır. Yəni, Polşa, son dönəmlər Polşanın hətta keçmiş quru qoşunlarının komandanının belə bir açıqlaması oldu ki, ümumiyyətlə, Zelenski istifa verib gedməlidir və Rusiya müqabili imzalamalıdırlar. Yəni, demir atəşəsi elan eləməlidir. Deyirlər ki, konkret sülh müqabiləsi imzalamalıdırlar. Belə şərtlərdə sülh müqabiləsinin şərtləri bilir ki, çox ağır olur. Yəni, əgər hansı ölkə daxil olubsa əraziyə, mütləq şəkildə əlavə şərtlər olacaq. Yəni, dolayısıyla, bax, Moldova, Rumuniya məsələsini dedim, Ukraynanın bölüşdürülməsi, Putinin çəkdiyi misal, bunları niyə çəkirəm? Yəni, sanki həqiqətən də dünya bir
bölünmeyen bir astanasındadır. Yeniden bölünmeyen astanasındadır. Hatta son dönemler fikir vermiş ise Üçüncü Dünya Muharebesi çok kabardılır. Yani bütün mətbu organlarda her gün, yani söhbet ise Azerbaycan mətbuatını koyarım kenara mən. Dünya demek olar ki, bütün Avropanın, Amerikanın, Rusiyanın, Türkiye'nin hansı mətbu organlara bakırsa orada Üçüncü Dünya Muharebesi, Üçüncü Dünya Muharebesi. Biz bu böyle bir insanlar sanki fikir altı yer edirlər yani bunlara. Yani o yer edirlər ki, böyle bir hadiseler baş verecek. Siz necə görürsünüz buna? Ümumiyyətlə, realdır mı? Yani dünyanın yeniden bölüştürülmesi, ehtiyac var mı? Ehtiyac var. Çünkü ne kadar ki dünyada devletlerin maraqları var, her zaman onlar daha çok büyük ərazilərə nəzarət etmək istəyəcəklər. Və çok doğru misal çəkdiniz. Birinci Dünya Müharibəsində məğlub olan Almanya 20 il müharibəyə hazırlaşdı və hakimiyyətə gələn nazistlər 3-cü reyxi quraraq narazı qaldığı üçün 2-ci Dünya Müharibəsi baş verdi. Və hətta o vaxt ki Versal, Birinci Dünya Müharibəsinin sonunda Versal-Washington sistemi var idi. Bu dünyanın bölüşdürülməsi, beynəlxalq münasibətlərə aydınlıq gətirmək üçün onda da bir millətlər cəmiyyəti yaranmışdı. Və Birinci Dünya Müharibəsinin nəticəsində qalib dövlətlər mandata böldülər dünyanı. Xatırlayırsınızsa, yəni o tarixdən Böyük Britaniya, Fransa, Yaxın Şərqi, Osmanlı dönəminin mandata götürdü. Və Rusiya, Çar Rusiyası parçalandı. Artıq müstəqillik qazanmış ölkələrin o tanınması prosesi və yaxud da tanınmaması. Hətta Woodrow Wilson Azərbaycan nümayəndə heyətini qəbul etmirdi ki, vahid və bölünməz Rusiya deyildi. Yəni 100 il bundan qabaq. Təsəvvürə gətirirsiniz ki, müstəqil ölkənin nümayəndəsi əlində bəyanatla gəlib oturub Versal'da gözləyir aylarla ki, Woodrow Wilson bunu qəbul edəcək, bu prinsipləri. Düzdür, qəbul etdi, amma o gec oldu 20-ci ildə. Artıq bir neçə ay keçdikdən sonra bolşeviklər aprel ayında Azərbaycana gəldilər, şimaldan, dənizdən işğal etdilər. Yəni bu elə özü gec qəbul etməyi, özü elə qəbul etməmək. Özləri də açıq deyirlər, bu tarixdə də var. Vahid və bölünməz Rusiya. Onlar hesab edirdilər ki, kiçik dövlətlərə ehtiyac yoxdur. Yəni nəzarət olsun və böyük dövlətlər nəsə bir problem olanda öz aralarında məsələ həll etsin. Yəni kiçik dövlətlər çoxlu dövlətdə çoxlu problem deməkdir. Belə yanaşırdılar. Və onda 19-cu il, 20-ci il sülh müqaviləsinə şərtlərinə baxan general, fransız generalı Foch. O gözəl bir tarixi söz işlətmişdi ki, bu sülh müqaviləsidir, bu 20 illik atəşkəsdir. Doğrudan da 20 ildən sonra 2-ci dünya müharibəsi başladı. Yəni hər zaman bu dünya durduqca da bəlkə də yeni texnologiya, o süni intellekt deyirlər, 5-ci nəsil, 6-cı nəsil, 20-ci nəsil məsələn. Və nə qədər ki o bəlkə də süni intellekt o qədər hər şey əhatələndirəcək və yaxud da dünya o qədər texnoloji inqilaba gəlib çıxacaq ki, nəhayət bəlkə də müharibələr sonu və yaxud da elə texnologiya inkişafı ilə yeni müharibələrə xidmət edəcək. İnsan maraqları bax. Nə hər zaman narazı olan tərəflər olub, çünki qalib tərəf, məğlub tərəfin daha da sıxı o yerdə qalan maraqlarını da əlindən almağa çalışıb. Çünki əlinə fürsət düşüb. Sabah nə olacaq bilmir. Bu baxımdan hər zaman narazı tərəflər də olub, razı tərəflər də olub. İndi Rusiyaya gəldikdə, 90-cı illər Rusiya bugün nəyə görə müharibəni başladı Ukraynada? Rusiya hər zaman prezidentləri də hər zaman bu söz deyirlər. Amerika Birləşmiş Ştatları sözünə əməl etmədi. Yəni 97-ci ildə, amma bunu bilirsiniz də imzalı etməyiblər. Centilmen razılaşdı. Ki Amerika söz verib ki 97-ci il də olduğu yerdə qalacaq NATO və genişlənməyəcək. Amma müəyyən müddət keçdikdən sonra bir Baltika NATO-nun üzvü oldu. Daha sonra Polşa və digər də NATO-nun üzvləri. Və artıq Rusiya gördü ki, sərhədlərinin ətrafında bir buffer zona yaranır. Və Ukrayna. Ukrayna da Rusiya üçün vaz keçilməzdir. Birincisi, Qaradəniz çıxışı, Kırım. Kırım çox strateji yer var. Məsələ tarixi baxımdan deyil Rusiyanın olub. Bu heç. Bu da əsas səbəbdir. Amma Kırımın strateji yeri və Qaradənizdə donanmasın olması. Əsas məsələ budur. Bəzi hallarda bunu düşünürlər ki, Rusiya gözü doymur torpaqda, o boyda. Məsələ torpaq deyil. Rusiyanın 17 milyon kvadrat kilometr ərazisi var. Məsələ onun Qaradənizdə donanmasının olmağıdır.
Rusya'nın bir tane İsti sular. Bizde İsti Deniz'e çıkışı var. İsti Deniz'e çıkışı var, o da Karadeniz. Ve Karadeniz vasıtasıyla Avrupa'ya çıkıyor. Türkiye'nin alakalar var. Boğazlar vasıtasıyla Avrupa'ya gidiyor. Yani o çok stratejik. Ve Aralık Denizi'nden keçerek Aralık Denizi'ne daha doğrusu keçerek yakın şehrinin alakası var. Tesevvüze getirin siz. Afrika'nın şimalıyla alakalar var. Yani onun canı İsti taraflara, İsti regionlara çıkışıdır bu. Ben. Rusya niye imtina etmeli bundan? Yani Rusya bakımından bir yanda mesela bizim simpati, antipatiyamız değil. Bəzən şərh edəndə burada tarixi bizə nəzərən olan siyasəti qoyuruq kənara. Biz dünya şahmat taxtasına bənzətsək, burada dövlətlərin maraqlarından danışırıq biz. Burada kimisə biz nə təəssüf keçirik, bəzən belə deyəndə deyirlər sən təəssüf keçsən, o siyasətçilər də ki, onda ümumiyyətlə onların içində politologiyadan xəbər. Yəni burada təhlil edirik. Məsələ, kiməsə simpatiyamız olub olmadığını, şəxsi düşüncəmiz, şəxsi hansı ölkəyə bir vurğunluğumuz ola bilər, amma biz onu müzakirə etmirik. Biz ümumi danışırıq. Və belə bir olanda Rusiya. Rusiyanın da maraqları bu şəkildə Ukraynada müharibəyə gətirib çıxartdı. Çünki Otto von Bismarck'da, Zbigniew Brzezinski'da nə deyirdi hər zaman? Rusiyanın imperiya əlini kəsmək üçün Ukraynanın caynağından çıxartmaq lazım. Yəni Ukraynanı götür, Rusiya imperiya maraqlarını zərbə olacaq. Yəni bunu açıq deyirlər. Zbigniew Brzezinski öz kitabında yazır. Rusiya da bunu bilmir, bilir. Bu baxımdan ölüm-dirim savaşına girdi. Və indi sualınıza gəlirəm konkret. Üçüncü dünya müharibəsi ilə bağlı. Yəni geniş deyirəm ki, bu daha çox məsələlər aydın olsun. Üçüncü, Rusiya hər zaman nə deyir? İstər Ukrayna müharibəsi başlayanda daha çox təkrarlıydı, ondan qabaqda. Nüvə. Rusiya fakt qarşısında qalarsa, nüvə silahlarını tətbiq edəcək. Və Putin'də məşhur bir sözü vardı, həmişə deyir ki, nəyə lazımdır o dünya ki, orada Rusiya yoxdur. Bu yumuşaq təhdidlər, hələ yumuşaq dildə. Yəni, bizi məhv etməyə çalışsınız, biz hamımızı məhv edəcək, deyir o cəhənnəmə gedən özünə yoldaşar. Yəni, hamımız bir yerdə gedəcək. Yəni, o silahlar. Ona görə də bunlar ölçülür, biçilir ki, bəli, qarşıda Rusiyadır, nüvə silahları var, nüvə başlıqları var. Yəni, ona görə də nisbətən artıq onun maraqlarından hesablaşmağa başlayır. Yəni, edə bilər. Niyə də etməsin? Yəni, dövlət görsə ki, dövlət dağılmaq üzrədir, ona gedəcək ən son anda. Bu baxımdan artıq Ukraynanı başladılar, onlar nə hesablamışlar ki, bəlkə Rusiyanın daxilində sosial partlayış olar və o da baş vermədi. İndi müharibəni bir növ bağlamaq lazımdır axı. Yəni, necə bunu bağlamaq lazımdır? Artıq Ukraynanın milli maraqlarını qurban vermək hesabına. Rusiya ilə artıq görürsünüz də Rusiyanın caynağına tək atdılar Ukraynanı. O ilkin siqnallardır. Müqavilə bağla ən yaxşılı deyirlər 2022-ci ilin fevral ayının 24-nə qədər sərhəddən. Amma Rusiya buna razılaşacaq mı? Mən düşünmürəm razılaşsın. Rusiya hələ də yeni torpaqlar tələb edəcək. Doğru. Yəni müqavilə imza. Yəni Ukrayna müqavilə istəsə Rusiya öz şərtlərini deyəcək. Yəni hansı tərəf sülh istəyirsə, yəni məcburiyyət qarşısında o tərəf əlavə şərtləri qəbul edir də. Bu dünya praktikasında belə. Evet. Yani bu baxımdan indi 3-cü dünya müharibəsi əslində simptomları var. Niyə adlandırılmaz? Çünki dediyimiz kimi nüvə təhlükəsi ilə bağlı. İndi bu regionların nəzarəti uğrunda savaşdı. İndi Ukrayna düşünürəm savaşın bu şəkildə 2024-də yarımçı dondurulmaqla, saxlamaqla keçirlər artıq Qafqaz və Mərkəzi Asiya uğrunda. Bax bu da verilişin əvvəlindəki növbədən kənar seçkilərin bir bir qolu da buna bağlı. Qafqaz və Asiya uğrunda. Siz görürsünüz də son zamanlar Amerika Dövlət Departamenti Ukraynadan daha çox Qafqazla bağlı bəyanatlar səsləndirir. Mərkəzi Asiya ilə bağlı. Bəli. O deməkdir ki, artıq regional toqquşmaların istiqaməti dəyişir. Doğru. Bu daha çox Qafqaz və Mərkəzi Asiya. Onun uğrunda mübarizə. Biraz irəli getmək istəyir, gedək. İddialar var ki, həqiqətən də, yəni Asiya uğrunda, yəni bir ciddi bir müharibə, hətta müharibə ehtimalını səsləndirirlər. Və bunun Qırğızistan üzərindən ediləcəyini də belə mesajlarını verirlər artıq. Və İran məsələsi. Yəni
Sizcə, əgər Asiya uğrunda müharibə və yaxud da ki İran uğrunda və yaxud da ki İranın bu məsələlərə qarışması region bizim məsələn Azərbaycana necə təsir edə bilər? Və o sual əslində məni çox maraqlandırır. Məsələn, bir də əsas sualı mən təzədən səsləndirmək istəyirəm. Bu müstəqil siyasət apara bilməyən ölkələrdən gedir söhbət. Məsələn, Cənubi Qafqazda əgər olsa bu ölkələr siyasına hansılar daxil ola bilər? Yəni burada 3 ölkə var. Bunlar buna bir dənə qısa cavab istəyəcəm amma. Çox provokativ sualdır. Açı burada provokativ sual dedikdə, yəni keçən bundan qabaqki sualda Putinin dediyi ilə bağlı məsələyə mən uzaqdan gəldim deyənə açığı gəlirdim o məsələyə ki, onun sözünün əsas biz götürsək, yəni artıq tərəfinizi bəlli edin mesajıdır. Və bilirsiniz də, iki dünya müharibəsi hər zaman necə başlayıb? Bloklarla. İki blok olub və bu bloklar arasında var. İndi bunu bloklaşdırmırlar. Bir blok var, NATO. Amma o da tam şəkildə müharibəyə qoşulmur. Amma bundan qabaq, daha doğrusu dünənləri hazır ki, Rusiya Təhlükəsizlik Şurasının katibi Medvedev, bir dönem prezident olmuş Rusiya Federasiyasının, belə bir ifadə işlətdi ki, NATO ilə toqquşma qaçılmaz ola bilər. Baxın. Bu nə dərəcədə bu mesaj nəyə hesablanır? Bu mesaj odur ki, yəni tam Rusiyanın maraqlarını kəsməyə çalışsanız ətraf regionlarda Rusiya ölüm-dirim savaşına girə bilər. Bu bir mesaj kimi qəbul etdi. İkincisi Qafqaz. Bunda Qafqazda dövlətlər baxın. Bugün, yəni bu həqiqətən Qarabağ müharibəsində Azərbaycanın qələbəsi ilə bitdi, düzdürmü? Və Azərbaycanın bugün çox şaxəli, çox vektorlu siyasəti. Bu diplomasiyada çox önəmli məsələdir. Yəni bugün Rusiya ilə münasibət, İranı tənzimləmək, qərblə, görürsünüz də, qərblə müəyyən dərəcədə gərginlik yaşandı. Dərhal Dövlət Departamentinin köməkçisi gəldi Bakıya. Əslində, Azərbaycanın da strateji mövqeyi, coğrafi mövqeyi, Azərbaycanın da o qlobal dünyada, yəni əsas kartlarından biridir. Ki, Amerika Birləşmiş Ştatları Mərkəzi Asiyaya necə gedə bilər? Qafqazsız, heç bir halda. Ya Rusiya, ya İran, düzdürmü? Alternativ. İkisi ilə də münasibətdə göz qapalı. Və müstəqil siyasət biridə bilməyənlərin, yəni başqa dövlətlərin nə olacaq taleyi ilə bağlı biz gətirsək, aydınlıq gətirsək, məsələn, Gürcüstan çox təhlükəli bugün prosesin içindədir. Gürcüstan da bunu anlayır. Və hətta müəyyən bir proqnozlar var idi ki, Ukraynadan qabaq Gürcüstan başlamalı idi Rusiya tərəfdən. Və Rusiyanın bu yaxınlarda elə müsahibə də vermişdim, Abxaziyada hərbi bazı tikməyi. Abxaziya və Osetiya üzərindən Rusiyanın Gürcüstana təpkisi, təzyiqi. İndi asıl olacaq, ona görə deyirəm, seçkilərdə ki, Gürcüstan hansı xətti götürəcək bir mənası. Çünki bilirsiniz də, Gürcüstana bugün böyük təzyiq var, sanksiyalara qoşulmaqla bağlı. Bir tərəfdən də Gürcüstanın namizədlik, yəni namizəd dövlət Avropa İttifaqına. Dolayısıyla bu Rusiyanın qırmızı xəttidir. Ona görə ən yaxşı yolu Azərbaycan seçir, neytral, heç bir üvəyə qoşulmamaq, heç bir blokun üzvü olmamaq. Yəni, bugün dünyada elə ayaq üstə qalmaq üçün ən yaxşı yol heç bir tərəfə tam yəni istiqamətləndirməmək, istiqamətlənməmək. Yəni, balansı nisbətən qoruyub saxlamaq. Amma risklər hər zaman var. Heç kim deyə bilməz ki, risklər soğuşub, artıq təhlükələdir. Xeyr, hər zaman dəyişə bilər. Qərarlar da dəyişə bilər, münasibətlər də dəyişə bilər ölkələrin daxilindəki prosesdən asılı olaraq. Çünki 100 il bundan qabaq Çar Rusiyası vaxtında necə idi? Çar Rusiyası dağıldı, başçiliklər hakimiyyətə gəldi, üstündən 23 ay keçdi, Azərbaycan Cumhuriyyətinə son qoydu və Rusiya yenidən böyüyüb qayıtdı Azərbaycanı və digər ətraf
dövlətlər işğal etdi. Yəni tarixdə belə misallar çoxdur. Biz deyə bilmərik konkret, yəni asılı olacaq gedişatlardan. Amma Rusiya da anlayır, yəni bu böyük şəkildə elə hamıya müharibə elan edə bilməz bugünkü dünya şərtləri ilə. Rusiyanın özünə də müttəfiqlər lazımdır. O müttəfiqlər ki, siz etibarlı müttəfiqlər, başa düşürsünüz. Bugün o etibarlığa ehtiyac var. Etibarlı müttəfiqlər ki, o yerdən ki, təhlükə yoxdursa, o yerdən iş olmayacaq. Amma o yerdən ki, ona qıcıq yarada biləcək təhlükələr var, o yerə birbaşa açıq savaşa girə bilər. Və Mərkəzi Asiyanın da ən zəif yeri Əfqanistandır. Doğru. Amerika Əfqanistanı elə belə. Buyurun. Son olaraq, son bir sual vermək istəyirəm. Ümumiyyətlə, bu danışdıq dünyanın bölüşdürülməsi, siyasi xəritələr, yeni dünya düzəni falan da biz bilirik ki, bunların heç biri böyük müharibələrsiz olmayıb və ola da bilməz, yəni faktik olaraq. Mümkün deyil bu. Müharibələrsiz heç vaxt heç nə düzənə çıxa bilməz. Mümkün deyil. Yəni bu faktdır. Yəni kim deyirsə ki, sülh falan dünya tarixinin yaradandan tarix nə qədər tarix oxumuşsa, ancaq elə müharibələr olub. Yəni dünya ancaq müharibələr üzərində qurulub sanki. Böyük müharibəni gözləyirsinizmi? Və bu müharibə təxminən hansı, yəni onu təbii ki biz bilə bilmərik, yəni vaxt dəqiq vaxt demirəm sizə, amma hansı proseslərdən sonra yəni böyük bir müharibə ola bilər? Yəni gözləyirsinizmi? Böyük müharibəni gözləyirəm yaxın şərqdən. Daha çox dövlətin konfliktdə cəlb edilməsi, cəlb olunması böyük müharibə yaxın şərqin taleyinə aydınlıq gətirəcək. Və yaxın şərqdən başlanan əslində böyük müharibə bütün dünyaya təsirini göstərəcək regionlara. Xüsusən də Avrasiya materikindəki proseslərə ola bilsin. İndi Şimali Koreyanı da gözdən qaçırırlar. Şimali Koreyanı da artıq hərəkətlənmə var cənuba qarşı. Çin, Tayvan məsələsi, Çin hələ ki risk etmir. Amerika Birləşmiş Ştatlarına istəyir münasibətləri normallaşdırsın. Amma Koreya yarımadasında Yapon dənizində müharibə ehtimalları var. Hindistan-Çin arasında toqquşma ola bilər. Ehtimal var sərhəddə. Yəni özdə hər iki ölkə iqtisadi vəziyyəti, iqtisadi göstəriciləri artıq göstəricilər çoxdur. Yəni ikisi də rəqabət əslində ərəfəsindədir. Rəqabət aparırlar daha doğrusu. Və üstə gəl bugün dünya müharibəsinə aparılmasının əsas kökündə duran səbəblər strateji yollar, kommunikasiyalar. O kommunikasiyalar hardan keçəcəksə, baxın, bir dənə xəritəni gözünüzün qabağına gətirin ki, hansı arealda bu qırğınlar gedir. O yerdəki hansı ki, şərqdən qərbə, qərbdən şərqə gələn yollar, strateji yollar. Bəli, o yolların hardan keçirsə, məsələn, Zəngəzur dəhlizinin gecikməsi, bugün Ermənistan-Azərbaycan arasında proseslər, hamısı Zəngəzur o dəhlizə görə. Və hardan və bu o vaxta qədər gedəcək, artıq hansı dəhliz qabağa düşüb təsdiqlənəcək və daha çox dövlətlər tərəfindən qəbul olunacaqsa, o ölkələrin təhlükəsizliyi təmin ediləcək, yəni təhlükəsizlik kəməri taxılacaq. Yəni bu gün onun uğrunda mübarizə aparırlar ki, kim daha çox bunu qəbul edir. Yəni daha doğrusu bunu ələ keçirsin. Yəni ona can atsın ki, onu nəticədə onu əldə et. Bu bax. Yəni kim sağ qalacaq? Bəli. Dolayısıyla, yəni loru dinləsək, bəli, dünyada zaman-zaman kataklizmlərdə böhran həmişə olub münaqişəli tərəflər. Çünki bir misal çəkin, məsələn Avropada 30 illik böyük müharibə olub 17-ci əsrdə və 1648-ci ilə Vestfal müqaviləsi edirlər. Əslində deyirlər ilk dəfə dünyanın bölüşdürməsi, o beynəlxalq münasibətlər sistemi Vestfaldan hesablanır və suverenlik dövlətdən söylənir. Təsəvvür gətirin, aclıq, səfalət, bütün Avropa dövlətləri qarşıda bir-birinə, yəni Fransa, İspaniya, müqəddəs Roma imperiyası, Böyük Britaniya, Hollandiya, həm bütün dövlətlər qarşı, Danimarka, Çar Rusiyasına qədər də hətta. Yəni, müharibə bitib 30 ildən, yorulub da Avropa. Üstündən bir neçə il keçib, Fransa yeni müharibəyə hazırlaşır. Deyir, yox, mən narazı qaldım, mən belə bitə bilməz bu müharibə. Yəni, dolayısıyla bir müharibə, yəni böyük müharibədən əziyyət çəkir. Amma yenə də maraqlar hər zaman bütün gözləri örtür də dövlətlərin ki, yox,
sizin de dediğiniz gibi yani narazı kalanlar her zaman yeni revanş götürür. Bu bakımdan bugün dünyada esas mesele o tehlikesi kemerin takılmasıdır. Kim takacaksa sağ kalacak, kim takmayacaksa bu ve diğer şekilde yine de hansı devletlerin nezaretine, mandatına ya resmi şekilde ya geri resmi şekilde baş verebilecek. Ama elbette istiyorduk dünyamızda sülh olsun, emnamanlık olsun. Yani dünya bütün insanlara, devletlere çatacak kadar serveti de var. Ama tabii ki göz doymur. Mide doysa da göz doymur. Bir söz var değil. Sülh muharebeye hazırlık dövrüdür. Ona göre de sülh olsun diyeceğiz ama yine de muharebeye hazırlaşacağız. Yani bu variant yoktu. Çünkü insan kısileti. Tural Bey teşekkür ederim. Son maraqlı söhbət için minnettarım. Ben size teşekkür ederim. Boş verenleri en azından insanlara biz çatdıra bildik ve hiç olmasa buradan nelerse götürebilecekler. Teşekkür ederim. Ümit edelim. Ben size teşekkür ederim. Sağ olun.